Gəncənin sonuncu xanı Cavad xanın ölümündən 211 il ötür. Azərbaycanın qəhrəmanlıq tarixinə şərəfli səhifə yazan Cavad xanın xatirəsi vətənində anılıb. Gəncədə 211 il əvvəl Çar Rusiyasının ordusu ilə qeyri-bərabər döyüşdə şəhid olan Cavad xanın xatirəsi yad edilib. Şəhərin icra orqanlarının rəhbərçiləri, ziyalılar Gəncənin sonuncu xanının məqbərəsinə gül dəstələri qoyaraq ehtiramlarını bildiriblər. Anın mərasimində çıxış edən Gəncə Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Mikayıl Zeynalov, Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsinin akademik katibi Fuad Əliyev çıxış edərək Cavad xanın qəhrəmanlığından, keçdiyi həyat yolundan danışıb, Gəncə Şəhər İcra Hakimiyyətində Cavad xanın xatirəsini əbədiləşdirmək üçün görüləcək işlər barədə məlumat veriblər. Qeyd edək ki, 1786-cı ildən 1804-cü ilə qədər Gəncəni idarə edən Cavad xan Rus imperiyasının generalı Pavel Sisyanovun başdan ayağa silahlanan ordusunun mühasirəsində bir aydan artıq qalaraq Gəncəni işğalçılara təslim etməmək üçün qeyri-bərabər döyüşdə oğulları Uğuru və Hüseynqulu ilə birlikdə qəhrəmancasına həlak olub. Düşmən yalnız onların meydi üstündən keçərək Gəncəyə daxil ola bilib. Cavad xanın qəhrəmanlığı Azərbaycan tarixinin ən şanlı səhifələrindən biri kimi əbədi anılmağa layiqdir. 2005-ci ildə Heydər Əliyev fondunun dəstəyi ilə Cavad xanın məzarının üstündə Aram memarlığı üslubunda türbə inşa edilib. Əhməd Qədiroğlu, Səbuh İbrahimov, Günel Qasımova xəbərlər.